Ağstafada baş verən yol qəzasında isə 5 nəfər xəsarət alıb. Hadisə rayonun Dağ Kəsəmən kəndi ərazisində qeyd alınıb. 2 VAZ markalı avtomobillərin toqquşması nəticəsində 5 nəfər Qazax rayon sakinləri 45 yaşlı Aytən Nuriyeva, 20 yaşlı Tahirə Məmmədova, 14 yaşlı Rəvan Alməmmədli, Ağstafa rayon sakinləri 26 yaşlı Əli Əlizadə və 21 yaşlı Samirə Əliyeva müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Qəzanın baş vermə səbəbləri araşdırılır.